Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Ailənizin xəzərində həkimlər bugün də yenidən iş başındadır. Bugün də bir-birinə maraqlı mövzularla tibbi biliklərimizi artırıb sağlamlığımız mövzusunda maariflənəcəyik. Belə ki, ilk qonağımızla biz göz xəstəliklərindən danışacağıq. Xüsusilə də müəyyən xəstəliklər var ki, onların nəticəsində yaranan göz problemlərindən və bu problemlərin müasir oftalmologiyada həllindən danışacağıq. Və bu mövzuda qonağımız Medera Hospitaldan dəvət alıb. Qonağımız Medera Hospitalın göz şöbəsində çalışır. İstanbul Cərrahpaşa Tibb Fakültəsinin məzunudur və uzman doktor Faris Sadıqovdur. Gəlin həkimimizi salamlayaq. Buyurun doktor. Xoş gəlmisiniz. Çox xoşdur sizi yenidən görmək istəyəcəyimizdə. Və bugün də biz göz mövzusuna toxunuruq yenidən, amma biraz fərqli toxunacaq bu mövzuya. Xüsusilə də bəzi insanlarda, mən istəyərdim biz danışaq, bu zob xəstəliyindən sonra gördüyümüz belə iri gözlərmi deyim, çıxıq gözlərmi deyim, amma tibbi dildə ekzoftalm deyirik. Ekzoftalmın oftalmologiyada yeri, müalicəsi, ümumiyyətlə istəyərdim biraz çox toxunulmayan mövzular haqqında bugün danışaq. Buyurun. Deməli, zob xəstəliyi, yəni bizim yəni Azərbaycanda kifayət qədər çox rastladığımız və endemik bölgə olduğumuz üçün. Bəli, endemik olaraq çox rastladığımız və çox insanın hətta bundan xəbəri olmadan həyatlarını davam elətdirdiyi görülür. Yəni, şəxsən mən kliniki təcrübəmdən görürəm. Bunu mən necə anlayıram? Çünki gözün sadəcə ekzoftalmı deyil, yəni zoba bağlı problemlər. Birinci növbədə ən yüngül problemlərdən başlamaq lazımdır. Birinci növbədə bu insanlarda quruluq əmələ gəlir. Ciddi quruluğa qədər gətirib çıxara bilər. Və bu insanlar bu quruluqdan dolayı əziyyət çəkirlər. Biz müayinə zamanı quruluğun səbəbini araşdıranda zob çıxa bilir. Ondan sonra ki problem, o da kifayət qədər çox sıx rastlanır. Qapaqlarda çəkilmələr, məsələn, hələ ki göz alması böyüməyib həmin insanın, amma üst göz qapağında retraksiya dediyimiz yuxarı çəkilmələr var. Biz onu baxdığımız zaman iki göz arasında asimetriya şəklində görür. Yəni, bir qapaq daha aşağıda, bir qapaq daha yuxarıda. İnsanlar onu səhv olaraq düşünürlər ki, daha aşağıda olan qapağı sanki problem ondaymış, onu ptoz kimi düşünürlər. Amma biz müayinə elədiyimiz zaman görürük ki, əslində aşağı olan qapaq normal yerindədir, digər qapaq yuxarı qalxıb. Retraksiya şəklində. Və biz bunlara soruşduğumuz zaman ki, sizin tutaq ki, zobunuz varmı, bilmirlər. Ümumiyyətlə, yoxlamışsınız mı? Yox. Yəni, ilk bulma... Yəni, məlumatsız olurlar bu xəstəliyə. Məlumatsız olurlar, bəli. Amma deməli, burada danışacağımız şey zəhərli zobdur. Zəhərli zoba bağlı olaraq oftalmopatiya və ya ona Graves xəstəliyi deyirlər. Bəli, Graves oftalmopatiyası, hətta artıq Graves orbitopatiyası gedir. Çünki bütün göz toxumalarını, yəni bu göz qapaqlarından tutmuş, əzəllərinə qədər bu təsir eləyə bilir, arxadakı pi toxumasına qədər təsir eləyə bilir. Ona görə Graves orbitopatiyası həqiqətən çox ciddi bir problemdir və bunu vaxtında üstünə düşməsən, tamamilə görmə itməsinə qədər gedib çıxa biləcək bir problemdir. Səbəb nədir burada? Yəni, məsələnin, problemin fəsadla nəticələnməsi? Buradakı səbəb, deməli, düzdür, tam bilməmiz, amma ən çox səbəb tutulan, deməli, antikorlardır, yəni anticisimlərdir. Və bunlar, deməli, zobun, yəni tiroid toxumasında olan antigenlərə qarşı necə onlar anticisimlər təsir edirsə, eyni zamanda gözün arxasında yağ toxumasında da aşkarlanıb ki, həmin antigenlərə bənzər toxumalar var və bu anticisimlər onlara qarşı reaksiya apararaq göz arxasındakı pi toxumasının böyüməsinə səbəb olur, əzəllərin qalınlaşmasına səbəb olur. Göz yuvası kifayət qədər kiçik bir sahəyə malikdir. Ona görə ilk başda əlbəttə ki, yağ artdıqca gözlər önə doğru gəlməyə başlayır. Əzəllər qalınlaşır. Əzəllər qalınlaşdıqca görmə hərəkəti məhdudiyyətləri başlayır. Yəni, çəpliklər əmələ gələ bilir. Çift görmə deyil, ikili görmə. Yəni, bir insanın baxır, çox narahat olur. Yəni, əşyaları iki-iki görür və ciddi şəkildə həyat standartının aşağı düşməsinə səbəb olur. Ondan sonra əzələ məhdudiyyətləri, yəni bu insanlar hər hansı bir baxış istiqamətində və ya bəzən bütün baxış istiqamətlərini gözlərini hərəkət etdirə bilmirlər. Ona görə məcburən başlarını çevirməyə məcburiyyətində qalırlar.
düşünün indi burada o göz yuvasının içində göz için əhəmiyyətli olan törəmələr, yəni strukturlar var. Hı-hı. Yəni görmə siniridir. Ən önəmlisi görmə siniridir. Bütün bunlar yağ toxması artdıqca artıq artmağa yer yoxdur çünki göz qabağa gəlir. Və müəyyən bir həddən sonra başlayır görmə sinirini və görmə göz almasını sıxmağa. Göz almasını sıxdığı zaman başlayır göz təzyiqi əmələ gəlmək, yəni qara suya Hı-hı. doğru gəlir. Glaukoma. Və görmə sinirini sıxır. Optik neuropatiya, yəni görmə sinirini sıxdıqca sinir hüceyrələri ölür və tamamilə körlüğün nəticələnə bilən bir problemə çevrilir. Bütün, əlbəttə bu ən axırıncı mərhələdəki olan stadiyada, yəni mərhələdəki olan sizə klinikanı danışıram. Bəli. Daha erkən mərhələlərdə bunlar adətən olmur. Yəni dedim ki, asimptomatik də keçə bilər. Ona görə bu Graves orbitopatiyası olan, yəni zəhərli zobu olan bütün insanların mütləq bir şəkildə bir göz həkiminin kontrolunda olmalıdır. Hı-hı. Yəni bu ola bilsin ki, göz quruluğu da olsun. Burada endokrinoloqlarda biz çağırış edirik ki, belə bir problemi varsa mütləq xəstənin bir oftalmoloqun görməsini xahiş etsinlər. Ümumiyyətlə burada hansı aşamada, hansı etapda müraciət etmək lazımdır? Belə deyək, siqnal simptom mu deyək buna, yoxsa hansı dəyişikliyi müşahidə etdiyi zaman xəstə dərhal oftalmoloqa getməlidir? Əslində belə deyim, Graves diaqnozu qoyulan bütün xəstələrə ilk növbədə oftalmoloqa getməlidir. Çünki dedim ki, onlarda quruluq da olur və onu bəziləri hiss edir, bəziləri hiss eləmir. İkincisi, tutaq ki, endokrinoloq ona müalicə təyin edəcək. Ya bu radioaktiv yod müalicəsi olacaq, yəni xüsusi yod içirdilərək o toxmanın kiçilməsini təmin eləmək. Mütləq radioaktiv yod öncəsi oftalmoloqun baxışı lazımdır və radioaktiv yod sonrası da lazımdır. Bunu da deyim, yəni tutaq ki, cərrahi üsulu seçən xəstələr, yəni bunu göstərilib ki, tutaq ki, bütün toxma götürülüb, artıq əməliyyatla heç bir toxma qalmayıb. Həmin insanın 10 il sonra gözləri başlayır böyüməyə. Çünki toxmanı götürmək, onu göstərir ki, kifayət eləmir. Ona görə mən deyirəm ki, tam mexanizmi bilinmir. Baxmayaraq ki, o toxma götürür, o qanda, o hüceyrələr yaddaşında qalır və bir müddət sonra immunitetin zəifləməsi ilə və ya maddələr mübadiləsinin pozulması ilə əlaqəli olaraq biz baxırıq ki, bu insan 10 il bundan qabaq qalxana bənzəri vəzi götürülüb, hər şey yaxşıdır, 10 il sonra gözləri böyüməyə başlayır. Yəni, orbitopatiyaya çevrilir. Tam tərsidir. Ola bilsin ki, bu insanın zəhərli zobu var, amma gözə çox ciddi təsir eləməyə bilər. Aydındır. Əziz tamaşaçılarımız, siz bizim söhbətimizə də qoşula bilərsiniz. Biz göz xəstəliklərindən danışırıq və zobun, belə deyək, gözdə yaratdığı, zəhərli zobun gözdə yaratdığı problemlərdən və müasir oftalmologiyada bunun həllindən danışırıq. 012-404-3115 bizim əlaqə nömrəmizdir. Həkim işi isə bizim Instagram səhifəmizin ünvanıdır. Kimə necə rahatdır, suallarını yazsın və ya zəng edib həkimizə ünvanlasın. Qonağımız Medero Hospitalının uzman oftalmoloqu doktor Faris Sadıqovdur. Doktor, müasir oftalmologiya bu problemin həllində bizə bugün nə təklif edir, nələr var? Deməli, birinci növbədə hər işdə olduğu üçün profilaktik tədbirlər görülməlidir. Yəni, həmin insanlar birinci... Bizim görüntülərimiz var mı bu mövzuda? Bəli, görüntülər üzərində də istəyirsiniz keçəyirəm. Aha, keçək oradan göstərək, görüntülərin üzərində baxsaq daha məncə. Yəni, tamaşaçılarımıza, siz bu tərəfdən doktor, mən. Deməli, birinci növbədə nədən qorunmaq lazımdır? Məsələn, bu insanların məsələn, çoxu siqaret çəkir. Bir nömrəli düşməni bu, yəni orbitopatiyadan söhbət gedir. Zəhərli zobu var və insan siqaret çəkir. Yəni, birinci növrədə siqaret qadağandır. İkinci olaraq biz antioksidant müalicə başlayırıq. Bunun üçün xüsusi selenium tərkibli tabletkalar təyin edirik. Çünki çox müsbət təsiri son bir 3-4 ildə yavaş-yavaş onun üstündə durulmağa başladı. Çünki müsbət təsir göstərir. Yəni, profilaktik olaraq biz süni göz yaşı veririk ki, o göz quruluğu aradan götürülsün. Qurumamaq üçün xüsusi biz göstərişlər veririk ki, nələri etməli və nələri etməməli. Bu şəkildə. Amma hər zaman dediyim kimi, istədiyimiz kimi nəticə olmur. Əgər biz görürüksə, göz təzyiqi yüksəlirsə, görmə sinirinə bu səfər zərər verirsə artıq bu göz böyüməsi, zərər verməsi
necə təyin edə bilərik? Görmə sahəsi daralır. Bu bir. İkincisi, rəngli görməsi pozulur həmin insanların. Məsələn, normal görür, xəbəri yoxdur. Amma biz onu rənglərli göstəririk ki, seçsin. Rənglərdə çətinlik çəkir. Çünki görmə sinirinin ilk əlaməti, yəni görmə sinir zədələnməsinin ilk əlaməti rəngləri seçməkdə problem yaşamaqdır. Bu, əlbəttə ki, belə kontrast rənglər deyil. Bizim xüsusi testimiz var onunla. Düzdür, görür, məsələn, qırmızını görür, mavini görür, amma o onu başa düşmür. Çünki solğun görməyə başlayır. Elə bilir ki, hər halda bir problem var. Əgər biz onu aşkarlıqsa, bu zaman mütləq təcili olaraq cərrahi bir müdaxilə lazımdır. Bu cərrahi müdaxilə nədən ibarətdir? Mən sizə bu gözün tomografiyasıdır. Görürsünüz, göz almaları kifayət qədər məhdud bir sahəyə malikdir. Bu, gözün əzəllərinin qalınlaşmasını görürük. Gözün əzəllərinin qalınlaşmasını görürük. Və bu içdəki yağ toxması artdıqca tam bu mərkəzdə olan görmə sinirini başlayır sıxmağa. Görmə sinirinin sıxması artıq, yəni görmə azalması və körlüğa qədər gedən bir hadisədir. Bayaq mən sizə ifadə elədim. Məsələn, bu simetrik də ola bilər. Burada görür ki, bu xanımda həm göz qapaqlarının üstündəki yağ toxması artıb, gözlər bir miqdar qabağa gəlib və buradakı qırmızılıqlara baxdığımız zaman iç tərəfdə. Bu, hal-hazırda aktiv olduğunu göstərir. Hal-hazırda bütün əzərlər, içərdəki toxmalar bu prosesə cəlb olunur. Yəni, aktiv fazada bir orbitopatiyada. Düzdür, belə baxanda çox ciddi bir orbitopatiyası yoxdur. Yəni, çox ciddi önə gəlmə yoxdur. Bunları biz medikamentoz müalicə də eləyə bilirik. Məsələn, steroid verərək o azalmasını bu dönəmdə, məsələn, prednizolon veririk. Prednizolonla daha rahat hala gəlir. Burada nəzərə çarpacaq dərəcədədir burada artıq. Burada, amma buna diqqət eləyin. Məsələn, bu göz qapağı sanki normalmış kimi gəlir, amma bu göz qapağı nə qədər yuxarı qalxır. Əslində, burada göz böyüməyindən çox göz qapağının yuxarı çəkilməsidir. Bayaq mən dediyimdə qeyd elədim. Normalda insan göz qapağını bəbəkdən, daha doğrusu gözün qarasını 2 mm-nə qədər örtür. Yəni, hətta burada da bir miqdar qalxıb. Yəni, bu biraz daha aşağı olmalıdır. Yəni, burada biraz daha erkən, burada biraz daha erkən və orta fazada bir zobla rastlaşır. Məndə normaldır hər şey. Sizdə normaldır. Sizdə normaldır. Bu, daha bu şəkildə də olabilir. Yəni, burada gördüyümüz kimi artıq pi çıxıb, buradakı pi toxmaları sallanıb. Məsələn, bu insanlar plastik cərrahə müraciət edirlər bu blefaroplastika üçün, pi toxmasının götürülməsi üçün içərdən. Amma əslində... Belə bir şey deyim, onu yaxşı toxundunuz, bunu qeyd eləmək istəyirəm. Məsələn, üst qapaqla alt qapaq arasında əməliyyatda çox prinsipial fərqlər var. Yəni, üst qapaq çox daha rahat tabi olur, çox daha rahat da əməliyyat eləmək. Alt qapaq problemlidir. Niyə? Çünki sadəcə bu insanlar üçün demirəm, ümumi olaraq, alt qapağında bir miqdar torbalanmadan şikayət edən insanların elə düşünürlər ki, o yağı oradan götürəndən sonra, ki bizim cərrah olaraq yağı götürmək heç bir çətinliyi deyil, girirsin, o yağı götürürsün. Amma 10 il sonra normal fiziolojik olaraq insan yaşlaşdıqca ondakı yağ miqdarı, özəllikle göz ətrafında, başlayır əriməyə. Yəni, biz, məsələn, yaşlı insanların gözünə baxdığımız zaman, məsələn, 70-in üstündə, onların gözləri hələ bir çıxırdadır. Aha, düzdür. Amma cavanlıqda bu yox idi. Çünki yaşla əlaqəli olaraq onların yağ toxması rezorpsiyaya məruz qalır, soğurulur. İndi düşünün, siz bu insanın yağını götürürsünüz, 3 il, 5 il, 10 il nə qədərsə rahat olur, amma bu səfər 10 il sonra deyir ki, yox, mənim gözüm, o daha pis görüntüdür. Yəni, bu torbalanma deyil, normal xanımların torbalanmasından danışıram. O torbalanma heç olmasa estetik olaraq daha yaxşı durur ki, nəyin ki, gözün çıxırda olmasın. Gözün çıxırda olduğu zaman bu səfər bədənin başqa nahiyyələrini, bu səfər ora yağ vurmağa başladı. Ona görə indiki son 3-4 ilin artıq yanaşması nədir? Bu yağlar paket halındadır. Alt qapaqda 3 dənə paket var. İç, orta və lateral paketlərdir. O paketlərin bütün hamısı yağlar açılır. Buradakı biz sümü hiss eləyə bilirik. O yağlar hamısı tam hamar şəkildə yayılır və o sümü gələcək şəkildə arxa tərəfdən
arxaya doğru birləşdirir. Yəni bu səfər daha düz, daha dolğun bir görüntü əmələ gəlir. Tamila xanım telefon xəttindədir. Biz istəyirsiniz zəngi qəbul edək, sonra davam edək. Tamila xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, salamlayıram sizi. Əleyküm salam. Buyurun, sualınızı bağlayın. Bir həkimimizə sualım var, mənim gözüm ağrıyır. 7-8 saat 7-dən 8-dən sonra gözlərim elə bil öz-özünə qapanır, örtülür. Elə bil gözlərimin pərdəsinin altında elə bir torpaq var. Əlimlə nökələyirəm, nəsə yaxşı olmuram yana. Sualınız varmı? Yox. Aydındır mı sual? Bəli, anladım. Tamila xanım, aydındır sualınız. Təşəkkür edirik zənginiz üçün. Buyurun, cavablandıraq. Deməli, burada birinci növbədə bu qum kimi olan batma bu quruluqdur. Və niyə... Ən sadəsindən düşünək, quruluq. Çünki niyə axşam olur? Gün ərzində göz yorulur. Bu insanlar çox işləyirlərsə, özəlliklə kompüter qabağında, televizor, telefon, çox küləkdə olmaq, gözü qurudur. Göz quruduğu zaman, normalda göz qapaqları qapandığı zaman, o gözün üstündə sürüşməlidir. Nəmlənməlidir ki, sürüşsün. Amma axşama doğru o quruma artır. Və həmin insan gözünü bağladığı zaman artıq bu rahat sürüşə bilmir, başlayır buradakı sinir ucları qıcıqlanmağa. Bu o deməkdir ki, məndə quruluq var. Yəni, orqanizm özünü bildirir ki, bir problem var və bunun üstündə düşmək lazım ki, nəsə bir şəkildə müalicə eləmək lazım. Və o quruluq şikayətidir. İnsanlar deyirlər ki, sanki gözümdə qum var, gözümdə nəsə gəzir, onu çıxarda bilmirəm və nəsə düşüb. Və qeyd etdi ki, ovuşdururam, sonra yaxşılaşır. Çünki niyə ovuşdurur? O düzdür, özünü rahatladır. Çünki buradakı göz yaşı vəzisində basır, oradan göz yaşı daha çox ifraz olunur. Amma ovuşdurmaq daha pis şeydir. Nə üçün, Tamila xanım? Öncəliklə müayənə olmaq lazımdır. Çünki... Göz qapaqların bağlanması ola bilsin ki, quruluqdan da əlaqədir. Amma miastenia gravis dediyimiz bir xəstəlik var. O daha ciddi bir problemdir. Burada əzələ zəifliyi ilə gedən bir xəstəlikdir və ilk olaraq təsirlənən əzələlər göz qapaq əzələlərdir. Həmin insanların klasik bir cavabı da olur ki, deyir ki, biz hər şey yaxşıdır, amma axşama doğru mənim gözlərim başlayır aşağı düşməyə. Burada həqiqətən də göz quruluğu yoxdur. Sadəcə göz əzəlləri qüvvətsizdir və aşağı düşür. Yəni, bunun nevropatolog tərəfindən, həm göz, həm nevropatolog tərəfindən müayənəsi lazımdır. Amma öncəliklə bir oftalmoloqa müraciət edib, sadəcə suni göz yaşı yazmaqla, nəmləndiricilər yazmaqla o şikayətindən inşallah azad eləmək mümkündür. Aydındır. Türkan xanım. Bəli. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, canlı yayımdasın. Sualınızı ünvanlayın həkimimizə. Salam həkim, mənim 28 yaşım var, məndə zob var. Axır vaxtlar görmə qabiliyyətim zəifliyib, deyir ki, uzaq məsafədən yaxşı seçə bilmirəm yazıları. Bəli. Sizi narahat eləyən odur. Başqa bir narahatçılığınız varmı? Başqa bir şikayətiniz varmı, Türkan xanım? Bir də ki, yox, başqa gözlə bağlı zobumdan evi ki, hormonal pozğunluq verirdi məndə. Malicə götürmüşəm, bu ilə əlaqədə olur. Amma ki, görmə qabiliyyəti məhz ki, özüm hiss edirəm ki, zəifliyibdi məndə. Aydındır. Aydındır sualınız. Təşəkkür edirik zənginiz üçün. Deməli, burada görmə zəifləməsi nədən ola bilər? Birinci növbədə quruluq. Quruluq əslində görmə keyfiyyətini düşürən bir şeydir. Məsələn, düşünün siz maşının ön şüşəsində bir azcıq nəsə bir su və ya... Nəsə bir tərəfi quru, bir tərəfindən olanda necə görmə keyfiyyətimiz düşürsə, eyni şəkildə də bu ön şişə kimi düşündüyün zaman bir tərəfindən bir tərəfi quru olduğu zaman görmə keyfiyyəti düşməyə başlayır. Bu bir. İkincisi, ola bilsin ki, zəifliyi heç zobla əlaqəli olmasın. Sadəcə zəifliyi var, son zamanlar yorğunluq, immunitetin düşməsi və ya stres bunun ortaya çıxmasına səbəb edib. Bu ola bilər. Üçüncüsü, zoba bağlı problemlər ola bilər. Bu səfər... Yenə də müayinə. Bəli, çünki bu tək bir şeylə bilmək olmur onu sadəcə. Bizim son 3 dəqiqəmiz qalıb. Mən istəyirəm bu mövzuda biz maksimum marifləndirək tamaşaçılarımızı və bu torbalıqlardan necə azad oluruq? Belə deyim, öncəliklə baxdığımız zaman əgər biz qərar verdiysə əməliyyata, bu əməliyyatı necə icra edirik, onu deyim. Gözün ya üst göz qapaq qıvrımından, zobun şiddətinə bağlı olur, orbitopatiyanın şiddətinə bağlı olur. Ya kənar tərəfdən, ya həm oradan, ya həm kənardan, ya əlavə olaraq iç tərəfdən. İç tərəfdən olan şey qapağın arasından da, orada ümumiyyətlə iz qalmır. Çox incə kəsiklərlə biz o gözün arxasına giririk və
həm yağ toxmasını götürürük. Düzdür, yağ toxmasını götürəndə ölçü ilə götürürük. Öncədən baxırıq ki, nə qədər qabağa gəlib gözü. Ona uyğun hesablayıq neçə mililitr yağ çıxardacaq. Həm də bu kənar sümüyün, yəni burada mən sizə göstərim. Bax, bu hissənin, görürsünüz, çox qalın bir sümüydür. Bunların bir hissəsini biz yonturuq. Ki, yağ bu hissələrə keçə bilsin. Yəni, sahə yaradırsınız o yağın keçməsi üçün. Bəli, bəli. Eyni zamanda içərdə. İçərdə də çox balaca bir, incə bir divar var. O divarı biz götürürük ki, yağ bu səfər sinuslara doğru yayıla bilsin. Çox düzü, böyük bir yer açmırıq. Bunu eləyərək, amma yenə də xəstənin vəziyyəti rahatlayır. Yəni, rahat deyil. Məsələn, bu daha öncə bu şəkillərdən gördüyünüz zaman, məsələn, zobu olub, əməliyyat olub, əməliyyatdan sonra daha görüntü, estetik olaraq. Yəni, hal-hazırda insanların ən çox narahat olacaq şey, yəni, estetik görünüş olurmu? Estetik görünüş, bəli, ola bilir. Yəni, estetik görünüş əldə eləmək mümkündür. Aydındır. Amma dedim ki, bu çox kifayət qədər həcimli bir əməliyyat. Məncə də böyük bir əməliyyat. Çünki niyə? Biz gözün içinə giririk. Düz sinirin yanında işləyirik, əzərlərlə işləyirik, bütün o damarlarla yanında işləyirik. Və həqiqətən də asan bir iş deyil. Biz klinikamızda bu işi, mən müəllimim gəlir, mən ondan öyrənmişəm çünki, professor Şafak Karslıoğlu, onunla icra edir. Bərabər edirsiniz. Bəli, hətta onu da qeyd edək ki, bugündən itibarən bir həftə boyunca Medera klinikasında olacaq. Artıq Medera klinikasında olacaq, aydındır. Və ümumiyyətlə, əziz tamaşaçılarımız, siz Fariz doktora bütün göz xəstəlikləri, glaukoma, katarakta, çəp gözlük, estetik göz əməliyyatları, hərəkətli göz protezləri, göz dibi xəstəlikləri və s. əməliyyatların xəstəlikləri müayinə və müalicəsi üçün müraciət edə bilərsiniz. Bizim telefon xəttində tamaşaçımız var idi, amma mən səhv etmirəmsə vaxtımız bitdi və biz çatdıra bilmədik. İnşallah yenidən sizi gözləyirik studiyamızda. Və qeyd edim ki, biz bugün göz xəstəliklərindən danışdıq. Xüsusilə az toxunulan mövzularda çalışdıq sizin tibbi biliklərinizi artıraq və buna görə də Medera Hospitalın uzman cərrah oftalmoloqu uzman doktor Fariz Sadıqova təşəkkürümü bildirirəm. Doktor, çox sağ olun, minnətdaram. Yenidən inşallah görüşərik sizinlə. Sizi yavaş-yavaş yola salın və yenidən biz Medera Hospitalından xahiş edək ki, sağ olun, Fariz doktor yenidən göndərsin ki, bu göz mövzusunu bizi biraz daha marifləndirsin. Mən isə istəyirəm sizə bizim baş sponsorumuz haqqında məlumat verin. Belə ki, proqramımızın baş sponsoru Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdir. Səlis Danışıq Logopedik Mərkəzində tam rahat şəkildə uşaqlarınızda reabilitasiya işini həyata keçirə bilərsiniz. Mərkəzin rəhbəri Xavər Abdullayevanın Azərbaycanda tam yeni avadanlıqlarla təchiz etdiyi bu mərkəzdə həqiqətən də uşaqların uğurlu gələcəyi yoluna imza atılmışdır. Səlis Danışıq Logopedik Mərkəzi Bərdə və Füzuli rayonlarında da öz şöbələri ilə sizin xidmətinizdədir və uşaqlarınızın xidmətindədir. Çünki burada bir neçə xüsusi otaqlar var. Sehirli aləm sensor otağı, koxlear otaq, səssizlik dünyanın açarıdır deyirlər. Abiliton otağı, kəkələməyə son deyə bilərsiniz bu otaqda və həmçinin də günü uzadılmış qruplar fəaliyyət göstərir və Montessori günlük yaşam kimi otaqlar fəaliyyət göstərir və siz bütün bu problemlərdən məhz Səlis Danışıq, Logopedik və Psixoloji Mərkəzə müraciət edərək azad ola bilərsiniz. Bunun üçün Nərman Uranı Fətəlxan Xoyski küçəsi 169A ünvanına müraciət etməyiniz yetərlidir. Əlaqə nömrələrini isə ekranlarda görürsünüz. Təşəkkür edirik bizim baş sponsorumuz Səlis Danışıq, Logopedik və Psixoloji Mərkəzi.